Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Gönül İbadova. Səhiyyə televiziyasında şənbə günləri axşam saat 7-də yayımlanan STV xüsusi buraxılış verilişində Profesor Aytən Məmmədbəyli qohum evliliklərindən danışıb. Profesor deyib ki, qohum evliliklərinin nəticəsində bəzi ərazilərdə müəyyən nadir xəstəliklər var ki, artıq fokuslanıb və hansısa bir xəstəlik olanda biz başa düşürük ki, təxminən hansı regiondan gəlir. Bu, həqiqətən də dəhşətli məlumatdır, birlikdə izləyək. Uzun illərdən bəri hər birimizin qohum evliliklərinin şahidi oluruq. Bu cür evliliklər isə bəzi hallarda xəstə uşaqların dünyaya gəlməsinə səbəbdir. Bu barədə Səhiyyə televiziyasında yayımlanan STV Xəbər xüsusi buraxılışının qonağı Profesor Aytən Məmmədbəyli danışıb. Bizdə Azərbaycanda yaxın qohum evliliyi halları vardır, davam eləyirdi və indi də rast gəlinir. Çox təəssüf, çox təəssüf. Və biz hətta bəzi regional bəzi nadir xəstəliklərin regional yerləşməsini biz görürük və ona görə də bu vəziyyət bizi çox qorxuzur. Və həmin regionlarda artıq hətta qohum evliliyi olmadığı halda həmin xəstəliklərlə uşaqlar doğulur. Ona görə ki, neçə əsrlərlə mən deyə bilərəm ki, qohum evliliyi baş verir və ümumən həmin genetik mutasiyalar burada bərkiyib və nəsildən yapışıb deyə bilərik. Bəli, nəsildən nəslə ötürülür. Çox təəssüf. Və məsələn hardasa qabaqlar kitabda biz nadir oxuduğumuz, nadir adlandırdığımız bir xəstəlik biz Azərbaycanda praktikada çox tez-tez görürük. Ona görə də siz bilirsiniz ki, bu xəstəliklər çox ağırdır, proqressivləşəndir və əsasən müalicə olunmayan. Dövlət qanunvericiliyinə əsasən nigahdan öncə evlənən tərəflər tibbi müalicədən keçməlidir. Lakin bəzən bu müalicələr müxtəlif xəstəliklərin aşkar olunmasına yetərli deyil. Bunu da deyə mütəxəssis bildirib. Nigah öncəsi yalnız bəzi xəstəliklərin skriningi keçirir. Yalnız bəzi xəstəliklər. Amma çoxu qalır qıraqda və yalnız uşaq olandan sonra və bir dənə də yaralı məsələ, yaralı məqam ondan ibarətdir ki, bəzi valideynlər vaxtında həkimə müraciət etmir. Bir uşağı tələf olur, təkrar hamilə qalır, başa düşmür ki, bu təkrarlana bilər və təkrarlanır. Hətta elə ailələr var ki, qohum evliliyi səbəbindən övladlarının üçü də eyni ağır genetik xəstəliyi daşıyır, deyə professor qeyd edib. Təzə gəlinin kişi cinsi olduğu ortaya çıxıb. Bunu Səhiyyə televiziyasının və Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində City Hospital-ın həkimi radioloq Elşən Abdullayev bildirib. Doktor deyib ki, təzə gəlin övladı olmadığı üçün həkimə müraciət edib, uzi zamanı məlum olub ki, həmin qadının uşaqlıq yolu yoxdur. Və hadisə də bundan sonra cərəyan etməyə başlayıb. Bu qeyri-adi hadisənin detallarını sujetimizdə biləcəksiniz. Bakıda sonsuzluqdan müalicə üçün MRT-yə göndərişə gələn təzə gəlinin kişi olduğu məlum olub. Bu barədə radioloq doktor Elşən Abdullayev Səhiyyə televiziyasında və Araz FM-də müştərək yayımlanan Sizin Doktor verilişində qonaq olarkən deyib. Bir gənc qadın bir ginekologa müraciət edib, səbəb uşaq bir ildə evli olmaqlarına baxmayaraq hamiləliyin baş verməməsi olub. Ginekolog müayinəsi zamanı, ultrasəs müayinəsi öz etdikdi zamanı görüb ki, bu qadının uşaqlığı yoxdur. Yəni, təyin eləyə bilməyib və irəli müayinə olaraq MRT-yə göndərmişdi. Biz də baxdıq həmən pasiyentin müayinə zamanı, baxırıq ki, bəli, uşaqlıq yoxdur. Amma uşaqlıq olmaması ilə bərabər bu pasiyentin belə deyək, oğlana xas xarici cinsiyyət orqanları var. Lakin qatlanaraq dəri altına gizləndiyindən bu indiyə qədər görülmüyüb. Bəzən doğulan yeni oğlan uşaqlarında cinsi orqan qatlanmasına rast gəlinir. Peşəkar pediatrlar bu anomaliyanı vaxtında aşkar edə bilir. Lakin bəzi hallarda yanlış yoxlanış gələcəkdə bu cür fəsadlara yol açır.
Ölkəmizdə orqan bağışlanması ilə yeni qərar qəbul edilib və onun ərizə forması tərtib edilib. Səhiyyə Nazirliyinin yeni açıqlaması da əsasən ekranda gördüyünüz ərizə formasında orqan bağışlama haqqında sənəd hazırlanmalıdır. Gəlin detalları izləyək, baxaq görək, insanlar həyatdan sonra da digərlərini yaşatmaq üçün rəsmi olaraq nə etməlidirlər. Azərbaycanda şəxsin ölümündən sonra orqanların transplantasiyası məqsədi ilə götürülməsinə razılığı və ya orqanların götürülməsindən imtina barədə ərizənin forması təsdiqlənib. Şəxs ölümündən sonra donor orqanlarının transplantasiyasını həyata keçirən tibb müəssisəsi tərəfindən transplantasiya məqsədi ilə bədənindən aşağıda göstərilən donor orqanlarının götürülməsinə razılığını və razılaşmadığını bildirməlidir. Səhiyyə Nazirliyinin kollegiyasının qərarı ilə təsdiqlənən ərizə formasında beyin ölümündən sonra əlaqə saxlanılacaq şəxslər də qeyd edilməlidir. Ümumdünya Səhiyyə Təşkilatının sədri Tedros Ghebreyesusun açıqlaması yayılıb. Koronavirusun yeni ştammı JN.1-dən ölənlərin sayı get-gedə artmaqdadır. Buna görə də üst sədri bütün insanları peyvəndlənməyə səsləyir. Dekabr ayında bütün dünyada bayram münasibəti ilə keçirilən yığıncaqlarda koronavirusun JN1 variantına yoluxma səbəbindən minlərlə adam həyatını itirib. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Tedros Adhanom Ghebreyesus bildirib. Onun sözlərinə görə dekabrda təxminən 50 ölkədə, əsasən Avropada, həmçinin Şimali və Cənubi Amerikada 10.000-ə yaxın ölüm qeydə alınıb. Xəstəxanaya yerləşdirilənlərin sayı isə 42% artıb. O, həmçinin yoluxma nisbətinin digər ölkələrdə də artdığını, lakin onların müvafiq məlumatı təşkilata paylaşdıqlarını barədə gümanı da dilə gətirib. Ghebreyesus bütün dünya hökumətlərini vəziyyəti yaxından izləməyə və peyvəndlərə, tibb xidmətinə fasiləsiz çıxış təmin etməyə çağırıb. Üst rəhbəri mövcud peyvəndin JN.1 virus variantından müəyyən qədər qoruma təmin etdiyini bildirib. XXI-ci əsrdə sizə belə bir xəbər verəcəyim ağlıma da gəlməzdi, amma təəssüflər olsun ki, bu röya deyil, yuxuda deyil, gerçəkdir. Afrika ölkələrindən birində vəba yayılmağa davam edir, ölkədə fövqəladə hal elan olunub və ölənlərin sayı get-gedə artır. Oktyabrın 10-undan bəri Zambiyanın 10 ştatından 8-ində yayılan 7500-dən çox vəba hadisəsi aşkar edilib. Səhiyyə Nazirliyi ölkədə 24 saat ərzində ən azı 500 vəba xəstəsinin olduğunu və 17 ölüm faktının qeydə alındığını bildirib. Qeyd edilib ki, vəba epidemiyası səbəbindən bağlanan məktəblərin açılışı təxirə salınıb. Eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatının epidemiya ilə mübarizə üçün 1 milyon vəba peyvəndi göndərəcəyi açıqlanıb. Alzheimer xəstələri ancaq bir dərmanla müalicə olunmamalıdır. Daha doğrusu, Alzheimer xəstələrinin hamısı eyni dərmanlarla müalicə olunmamalıdır. Böyük bir araşdırmanın nəticələrini diqqətinizə çatdırırıq. Alimlər israrla deyirlər ki, hər Alzheimer xəstəsinin ayrıca xüsusi müalicəsi olmalıdır və dərmanlar da bir-birindən fərqlənməlidir. Detallara baxaq. Hollandiya alimləri Alzheimer xəstəliyinin müxtəlif müalicə üsullarının 5 bioloji variantını aşkar edib. Nəticədə əvvəllər sınaqdan keçirilmiş dərmanlar səhvən təsirsiz və ya minimal təsirli hesab edilə bilər. Bu, Betsy Times və onun Amsterdam Alzheimer Mərkəzi, Amsterdam Universiteti, Maastricht Universitetindəki həmkarların gəldiyi nəticədir. Alzheimer xəstəliyi olan insanlarda beyində amiolit və tau proteini toplanır. Əlavə olaraq burada iltihab və sinir hüceyrələrinin böyüməsi kimi digər bioloji proseslər də iştirak edir. Tədqiqatçılar yeni texnikalardan istifadə edərək amiolit və tau yığılması olan xəstələrin onurğa beyni mayesində digər prosesləri ölçə bilib. Betsy Times və Peter Jelly Wisser Alzheimer xəstəliyi olan 419 nəfərdən onurğa beyni mayesindəki 1058 zülalı araşdırıblar. Bu qrupda 5 bioloji variantların olduğu aşkar edilib. Birinci seçim amiolit istehsalının artması ilə xarakterizə olunur. İkinci tipdə qan-beyin bariyeri pozulur, amiloid istehsalı azalır, sinir hüceyrələrinin böyüməsi ləngiyir. Müəyyən edilib ki, dərman yalnız Alzheimer xəstəliyinin bir növü üçün işləyə bilər. Tədqiqatların məqsədi bu xəstəliyin variantlarının həqiqətən də dərmanlara fərqli reaksiya verdiyini göstərməkdir ki, gələcəkdə hər birini müvafiq həblərlə müalicə etmək mümkün olsun.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərini STV Xəbərdə izləyin. Bütün şərhləriniz, geri dönüşləriniz və tənqid təriflərinizə görə sizə təşəkkür etmək istəyirəm. Çünki sizin geri dönüşləriniz bizi həqiqətən də çalışmağa sövq edir. Amma təəssüflər olsun ki, YouTube izləyicilərimizdən, Facebook və digər sosial şəbəkələrdə olan izləyicilərimizdən daha çox TikTok izləyicilərimiz aktivdir və videolarımız artıq milyonları toplayır. Ümid edirəm ki, tezliklə bütün bloklarımız da eyni baxış saylarına çatacaq. Çünki biz bu xəbərləri sizin üçün çatdırırıq. Sizin maariflənməyiniz, daha bilgili olmağınız, sağlam olmağınız üçün əlimizdən gələn edirik. Özümüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.